Salam, hörmətli YouTube izləyiciləri. Salyan rayonunun ana küründən başqa bala kürü də var. Onun da sahili başdan başa gözəlliyi, yaraşıqlığı, cənnət məkanlığı. Belə gözəl yerlərdən biri ilə sizi tanış eləmək istəyirəm. Yəqin ki, yerli cəmaat görən kimi biləcək. Bunu çəkirəm bilməyənlər üçün, tanımayanlar üçün. Çox gözəl yerdir. Dünənkinə nisbətən bugün su biraz da yuxarıdadır. Məni tanıyanlar bilir, Azərbaycanın bütün rayonlarında olmuşam. Yəni, Salyanıma qurban olum. Su varsa, demək, sərinlik də var. 40 dərəcə, 45 dərəcə istiyə dözmək olar. Min şükür Allaha ki, bizi belə bir gözəl yerdə dünyaya gətirib. Düzdür, Gəncədə olan 500 illik çinarla müqayisə olunmasa da, ancaq bunun da az yaşı yoxdur. Diametri də, məsələn, velosipedlə müqayisədə baxın da. Velosipedlə müqayisədə haradasa diametri 3 metr, yarım, 4 metr olar. İndi hayf ki, bu dəqiqə burada çimənlər yoxdur. Biz bu budağı tarzanka kimi istifadə edirik. Yəni, bundan tuşu tutub sallanırıq suya. Bu qovağın, qovağa tərəf yaxın olan hissə çox dərindir. Yəni, nabələ düzə bilməyən adam olsa, boğulmaq şansı çoxdur, irağır. Maşallah, qurban olum Allaha. İnsandan başqa belə Allahın yaratdığı gözəllikləri məhv eləyən ikinci bir məxluq yoxdur. Allahın yaratdığı hər şey gözəldir. Şükür Allaha, həmd olsun Allaha. Gələn görüşərək inşallah. Allah gələr olsun.